Karbohidrat hidratlaşmış karbon atomlarından əmələ gələn birləşmədir. Karbo karbonu, hidrat isə hidratlaşmanı göstərir. Bu molekullar karbonun hidratları olduğuna görə müəyyən bir formula malikdir. C karbon, n isə karbon atomlarının sayıdır və ona uyğun sayda su molekulu var. Deməli H2O-nun sayı karbonun sayı ilə eynidir. Bir karbona bir su düşdüyünə görə karbon, hidrogen və oksigenin sayı nisbəti 1:2:1 şəklində olacaq. Karbohidrat molekulu gördükdə ona monozaxarit deyəcək. Monozaxarit elə bir saxarit deməkdir. Saxarit isə karbohidratın sinonimidir. Saxarit yunanca sözü olub şəkər mənasını verir. Sadə karbohidratı, sadə şəkər kimi də görə bilərsiniz, lakin bu halların hamısında biz eyni molekuldan danışırıq. Karbohidrat dediyimiz bu molekullar bütün canlı orqanizmlərdə kifayət qədər ciddi və vacib əhəmiyyət daşıyır gördüyü ən məşhur işlərdən biri bədənimizi enerji ilə təmin etməkdir. Karbohidratlar bədənimizin enerji ehtiyacını qarşılayır. Metabolizm üçün əsas enerji mənbəyi glukozadır və yəqin ki, glukoza sizə tanışdır. Şəkər xəstəsi olan insanların qanlarındakı glukozanı ölçdürdüyünə eşitmiş olarsınız. Glukoza 6 karbondan ibarət monosaxariddir. Bitkilərin hüceyrə divarının sərt quruluşuna xəbəriniz var? Onlara bu sərtliyi bir-birinə birləşib polisaxarid əmələ gətirən karbohidratlar verir. Polisaxarid bir neçə sa birləşməsinə nəmlə gəlir Buna selloza deyirik. Selloza hüceyrə divarının əsasını əmələ gətirən polisaxariddir. Əlbəttə ki, bir digər karbohidratımız isə ribozadır. Riboza 5 karbonlu şəkərdir və RNt-də genlərimizin transkripsiya məhsulunu dəstəkləyir. Diqqət etdinisə, yazılı karbohidratların hər üçünün sonu oza şəkilçisi ilə bitir. Bunu glukoza, selloza və ribozada gördük. Çünki oza şəkərlər üçün son şəkilçisidir. Bu birləşmələrin adını daha yaxşı aydınlaşdırmaq üçün iki ön şəkilçimiz var. Birinci ön şəkilçimiz zəncirdə neçə karbon olduğunu göstərəcək. Zəncirdəki karbonların sayı. Məsələn, ən sadə karbohidrat çəkək, yəni gliseraldehid çəkək. Əgər buradakı karbonil qrupunun yerinə hidroksil qrupu olsaydı, bu maddə gliserin olardı. 3 hidroksil qrupu və 3 karbon, amma onun yerinə bu aldehiddir. Ona görə də bu maddə Gliseraldehid adlanır. Aldehid funksional qrupumuzdur və molekuladakı karbonları saysaq, funksional qrupun karbonundan başlayacağıq. Buradakı karbonildən. Gliseraldehiddə 1, 2, 3 karbon atomu var. 3 karbon olduğuna görə trioza deyəcək. 3-ə görə tri, şəkərə görə də oza deyəcək. 4 karbonu olsa, tetroza, 5 karbonu olsa, pentoza. Bir dənə də karbon əlavə edib 6 etsə, heksoz olacaq. Hex altının öz şəklisidir. Ayıq bədənimizin enerji mənbəyi haqqında danışanda glükozanın 6 karbonlu karbohidratan olduğunu demişdim. Heksozaya misal olaraq glükozanı çəkək. Zəncirində 6 karbon olmalıdır. 1 2 3 4 5 6. Bu heksozaya glükoza deyilir. Glükozada da gliseraldehiddə də olduğu kimi funksional qrup aldehididir. Deməli funksional qrup aldehid oldu. Bəs keton olsa necə? Əslində keton eləyib 1:2:1 nisbətini saxlaya bilərir. Bu da bizi digər məşhur heksoz olan fruktozaya gətirib çıxarır. Hələ də 1:2:1 karbon, hidrogen, oksigen nisbəti olduğu kimi qalır, amma aldehid yerinə keton funksional qrupu var. Bu da bizi ikinci ön şəkildəsinə gətirir. Adlandırmada keton və ya aldehid olduğunu qeyd etməli. Glukozaya daha doğru olsun deyə aldheksoza deməli. Buradakı aldo karbohidratda olan aldehidin funksional qrupu göstərir. Fruktoza isə Əslində ketohexozadır. Buradakı keto keton funksional qrupunu göstərir. Bu ikinci on şəkildə məsələsinin axırına çıxmaq üçün indi də bayaqki gliseraldehidə keçək. Bayaq dedik ki, bu triozadır və funksional qrupu aldehid olduğuna görə o aldehid triozadır. Deməli biz zəncirin uzunluğuna əsasən, yəni karbonların sayına əsasən və funksional qrupa görə adlandırma edirik. Adlandırmanın son komponenti isə ən yüksək nömrəli xiral atomun stereokimyasıdır. Yerə də karbonil qrupu ilə başlayacağıq. Glükozada kimi Fisher reaksiyasından istifadə etsək, ən yüksək xiral mərkəzə gedib karbonun, yəni bunun stereokimyasını tapacağıq. Fisher reaksiyasını qısaca yadasalaq. Əgər ən yüksək əvəzici, yəni hidroksil qrupu sağ tərəfdədirsə, deməli R er stereokimyasıdır əgər sol tərəfdə olsa, L-stereo kimyası olardı. Qoynunu biraz asanlaşdırım. Gliseraldehidin Fisher reaksiyasını yenidən çəkim. Aldehidimiz, 2 karbonumuz, hətta 3 karbonumuz və bir xiral mərkəzimiz var. Düz ortadakı karbon xiraldır. OH qrupumuz da sağ tərəfdədir. Deməli, L-konfiqurasiyasıdır. Karbohidratların adlandırılmasını bir çox şey Fisher diaqramlarını da kəşf edən Fisherin adı ilə bağlıdır. O, qərara gəldi ki, bu R-dir və sağ əllilərə latınca dextr deyildiyi üçün bu konfiq qrasiya D təyin edilir də. Güzgə əksini çəksək, yəni enantiomerini çəksək, aldehid qrupumuz burada, yuxarıda, son 2 karbonumuz və burada isə onların hidroksil qrupları olacaq. Fisher reaksiyasını aşağı sol tərəfində yüksək nömrəli xiral karbon əsas əvəzici olacaq. Bu L olacaq. Məsəl üçün glukozağa gər dönsək D aldheksoz olacaq. Çünki hidroksil qrupu molekulun sağ tərəfindədir. Fruktozla eynidir. Axırıncı xiral karbon atomunda OH qrupu sağ tərəfdədir. Onda bu molekul D-ketozadır. Davam etməmişdən qabaq Fisher diaqramlarına bir daha baxaq. Çünki bayaq üstündən testləsici keçdim. Onlar həqiqətən çox vacibdirlər, xüsusən də karbohidratlarda. Çünki stereokimiya karbohidratların bioloji təsirinə olduqca əhəmiyyətlidir. Xan Akademiyə Fisher reaksiyası ilə bağlı əlavə bir video daxil etdim. Mən də əvvəllər oradan öyrənirdim. İndi də tövsiyə edirəm ki, videonu burada dayandırıb o videyə baxasınız. Onda bütün konfiqurasiyalarla daha rahat işləyə biləcəksiniz. Daha sonra karbohidratlarla qaldığımız yerdən davam edəcəyik.